Hoş gördük əziz izleyiciler. Bugün gənclərdən, gənclərin probleminden danışacağıq. İyun ayının 1-də bir grup tələbə gənc Təhsil Nazirliyinin önündə belə deyək, aksiya keçirərək öz tələblərini Təhsil Nazirliyinə təqdim etdilər. Amma həmin tələblər təqdim olunandan sonra onlardan biri həbs edildi, 15 gün həbsə məhkum edildi, digərləri isə cəlb edildi. Bugünkü verilişimizdə o həbs olunan Rüstəm İbrahim bəyli azadlığı olmadığına görə, təbii ki, onun yaxın dostu və o proseslərdə iştirak edən, onun yanında olan gənc, deməli, ictimai fəal, eyni zamanda Nida Vətəndaş Hərəkatının üzvü Rəbiyyə xanım Məmmədova və həmin etirazçı gənclərdən biri Azərbaycan İqtisad Universitetinin tələbəsi Allahverdi Həsənov bugünkü verilişimizdə iştirak edir. Allahverdi bəy, ilk öncə sizdən başlayaq, çünki o 7 etirazçı tələbənin sıralarında siz də var idiniz. Nə baş verdi həmən gün? İstəkləriniz nədən ibarətdir? Konkret olaraq, hər halda yəqin ki, bizim izləyicilərimiz xəbərdardırlar. Bir də sizin dilinizdən eşidək. Bizim ümumiyyətlə tələblərimiz ondan ibarət idi ki, pandemiya dövründə dərslər keçirilməmişdi və bu keçirilməyən dərslərə görə, keçirilmiş dərslər virtual olaraq Təhsil Nazirliyi dərs keçirildiyini iddia edir. Lakin əksər tələbələr bunu təsdiqləyə bilər ki, 2-3 dəfə dərslər oldu internet üzərindən. Bunlar da keyfiyyətdən artıq aşağı idi və 2-3 mühazirədə bir semestri ehtiva etmir özündə. Və biz imtihanların ləğvini, keçirilməyən semestrə görə imtihanların ləğvini və ödənişlərin ləğvini tələb edirdik. Və onu qeyd etmək istəyirəm ki, bu hər hansı bir aksiya, piket, miqyaslı bir aksiya deyildi. Sadəcə olaraq bir qrup tələbənin təşəbbüsü ilə biz bir müraciət edəcəkdik Təhsil Nazirliyinə. Çünki Rüstəm İsmail Bəylinin işlətdiyi tələbə-tələbi səhifəsinə çoxlu şikayətlər, istəklər daxil olurdu bundan bağlı. Yəni, mən sizə deyə bilərəm ki, gün ərzində 20-25 olurdu. Yəni, bu tək Rüstəmin və yaxud da 7 gəncin istəyi deyil. Bu çox sayılı. Bəli, çox sayılı. İstəyilən sadəcə olaraq təşəbbüs qrupu olaraq Rüstəm İsmail Bəyli idi, tələbə-tələbi səhifəsi idi və bir neçə tələbə orada iştirak edirdi. Bəs necə oldu? Ayın 1-də siz Təhsil Nazirliyinə müraciət etdiniz. Bəli, biz ora getdik. İlk növbədə Rüstəm İsmail Bəyli mən orada iştirak edirdi. Sonra isə Rüstəm İsmail Bəylini dəvət etdilər Təhsil Nazirliyinə. Tək getdi. O, hətta Təhsil Nazirliyinə daxil olaraq kim belə, polislər onun qoluna girərək belə sərt şəkildə aparırlar və sonra məndən jurnalistlər müsahibə götürdü və bir hissəsində olsa bəyannaməni orada səsləndirə bildim, amma tam ona görə səsləndirə bilmədim ki, orada həddən artıq 60-70 nəfər arasında polis nəfəri var idi və demək olar ki, bizə imkan vermirdilər danışmağa. Bir müddət gəzdirdilər məni, apardılar Heydər Əliyev mərkəzinə tərəf. Yenidən gətirəndə artıq... Kimlər idi onlar? Polislər, polis əməkdaşları, kadrlarda da var. Və lakin sonra bir rəsmi qeyimli insanlar gəldi Təhsil Nazirliyindən və orada 18-ci polis bölməsinin rəisi də var idi o insanların içində. Mənə dəvət etdilər Təhsil Nazirliyinə ki, yoldaşınız oradadır, gəlin bir yerdə bir müzakirə aparaq, bir diyaloq aparaq. Burada bir başqa çıxış yolu yox idi, bəyənamə müəyyən hissəsini demişdim və mən oraya daxil oldum. Daxil olduqda mənə otağa birinci tək çağırdılar. Lakin mən Rüstəm İsmail Bəyli gəlmədən otağa daxil olmayacağımı qeyd etdim. Biz sonradan, orada bir sektor müdürü var idi, ismi Yaşar idi, soyadı dəqiq yadımda deyil və biz otaqda başladıq müzakirəyə bu məsələ ilə bağlı. Lakin demək olar ki, biz öz təkliflərimizi deyirik, qarşı tərəf deyirik, təkrarçılıq eləməyin, genişləndirin və bizim öz problemlərimizi açığa dilə gətirmək istədilər. Biz isə bunu təbii ki, dilə gətirə bilməzdik, çünki biz ora Zərifə Novruz da var idi orada, jurnalist və ictimai fəal. Biz ora 3 nəfərin xahişi üçün getməmişdik. Bütün tələbələrin xahişi üçün getmişdik. Oradan çıxdıqda isə bizim həmin 18-ci oyun polis bölməsinin rəisi bizim ad soyadımızı qeyd etdirdi. Hətta valideynlərimizin isminə qədər, nömrəmizə qədər, yaşayış ünvanımıza qədər qeyd elətdirdi. Və oradan artıq Təhsil Nazirliyinin daxilində, çünki bunu ona görə vurğulayıram ki, bugün bəzi iddialar var ki, biz onlarla kompromisə gedmək istəyirdik, orada hər hansı bir kompromis yox idi. Bizə dayanmadan deyirlər ki, ümumi təklif deyil, ümumi təklif. Biz amma hətta o bəyannamənin olduğu kağızı təqdim etmişdik Təhsil Nazirliyinə. Yəni onu oxusaydılar. Bəs sonda nə baş verdi? Sonda o baş verdi ki, hansı ki bölmədə də olan mülki polislər oradaydı. Mən bunu təsdiqləyirəm, çünki mən o Təhsil Nazirliyinin daxilində olmuşam. Təhsil Nazirliyinin daxilindən bizim qolumuza girərək apardılar, maşına mindirdilər, oradan 18-ci polis bölməsinə.
Lakin Təhsil Nazirliyinin daxilində bizə deyirlər ki, biz CV yolu salırıq. Yəni Təhsil Nazirliyinin yerləşdiyi deməli binada. Bina 18-ci polis bölməsinin ərazisi sayılır belə çıxır. Bəli, bəli. Ora Nərimanov rayonu 18-ci. Və sizə 200 manat cərimə edirlər, səhv etmirəmsə və Rüstəm bəyə də 15 günlük inzibati həbs. Belə bir hadisə baş verdi ki, orada polislər, yəni bir yeni cərməni əsas yazan polislər daxil olduqda başçısının artıq Rüstəm olduğunu iddia etdilər. Başçısı budur. Halbuki başçı... Başçı, hətta bizə ilk maraqlı suallardan biri oldu ki, siz hansı sektasız? Aha, yəni, belə aynen. Maraqlı bir sual verirlər. Hansı, biz dayanmadan etdiyik, biz tələbəyik. Hətta orada polisdə bir özü deyir ki, nəyə etiraz edirsiniz? Deyir, təhsil sistemidir. Azərbaycanda təhsil sistemi var ki, yəni, olmayan bir şey nəyə etiraz edirsiniz? Aynen. Elə bir şey. Səhv etmirəmsiniz, iyun ayının ikisində siz sosial şəbəkədə müraciət etmişdiniz ki, sizi də saxlayıblar. Yün ayının ikisində. Nə baş verdi? Siz Rüstəmin müdafiəsində mi qalxmışdınız? Nə baş verdi? Ondan sonraki proseslər Rüstəmə apardılar. 15 gün məhkəmə onun haqqında həbs cəzası çıxartdı. 18-ci bölməyə siz də dəvət ediblər, səhv etmirəmsə. Onun zəhmət olmasa aydınlaşdırarız. İyun ayının ikisində ictimai fəal, gender aktivisti Gülnarə Mehdiyeva tək adamlı aksiya keçirdirdi və tələbənin tələbi cinayət deyil deyə bir plakat açmışdı. Mən də sadəcə 5 metr məsafədə dayanmışdım, yəni həqiqətən çox uzaq idi və 5 metr məsafədə dayanmışdım. Gəldilər, bizi də götürdülər 18-ci bölməyə apardılar, 18-ci və zorakılıq göstərərək apardılar. Hətta peşə fəaliyyəti ilə məşğul olan jurnalist Nərgiz Absalamovanı da aparmışdılar bizlə bərabər. Nərgiz xanımın dırnağı qırılmışdı, Günarə xanım qolu zədələmişdi, mənim də dırnağımda problem qanama var idi. Çox zorakı şəkildə bizi 18-ci bölməyə apardılar. 18-ci bölmədə məhz o Rüstəm İbrahim Bəylini və Allahverdi Həsənovu Təhsil Nazirliyinin binasından və Təhsil Müzeyi yerləşən ərazidən götürüb, Təhsil Nazirliyinin işçilərindən, rəsmi işçilərindən təhvil alan 18-ci bölmənin rəisi Bayram Aliyev 4 saada yaxın bizi bölmədə saxlayıb, profilaktik söhbət apardı. Birinci məndən tək, sonra üçümüzlə bir yerdə. Yəni, belədir, yəni, çox maraqlı iddialar var. Təhsil Nazirliyinin rəsmisi, Təhsil Nazirliyinin müşaviri Elnur Məmmədli əslində özlərini ifşa edən bir video yayımlayıb ki, bəs tələbələr buradan öz ayaqları ilə gediblər. Əslində, ölkədə azad və demokratik məhkəmə sistemi olsa, apellyasiya məhkəməsi üçün o bir sübutdur və apellyasiya məhkəməsindən də Rüstəmi o videonun əsasında qeyd şərtsiz azad etməlidirlər. Çünki orada videoda da görsənir ki, Təhsil Muzeyinin içində və bunu da rəsmi, Təhsil Nazirinin rəsmisi yayıb, Təhsil Muzeyinin içində Allahverdi Həsənova və Rüstəm İsmail Bəyli 18-ci polis bölməsinin mülkü formadakı əməkdaşları və eləcə də bölmənin rəisi təhvil alır, aparır. Və heç biri, nə Allahverdi Həsənov, nə Rüstəm İsmail Bəyli heç bir müqavimət göstərməyiblər. Onlar dəvət ediblər ki, gedək. Onlar da gedib maşına oturub, polis maşınına oturub gediblər 18-ci bölməyə. Buradan da görünür ki, Rüstəmin üzərinə şər və böhtən atılıb və əgər, yenə vurğuluyuram, ölkədə azad demokratik məhkəmə sistemi olsaydı, apellyasiya məhkəməsi məhz o video görüntünün əsasında qeyd-şəssiz Rüstəm İsmail Bəyli. Apellyasiya məhkəməsi olmayıb hələ. Hələ ki, olmayıb, yox. Rəbiyyə xanım, bir də sizin saxlanmanız məsələsi gəldi. Bəli. 5 metrə kənarda olsan, sizə qarşı nə tələbələr sürdülər, nə iddiyələr sürdülər? Ümumiyyətlə, heç bir iddialar da yox idi. Nə ilə əsaslandıracaqlar? Sadəcə yolda durduğum yerdə Təhsil Nazirliyinin qarşısında. Çünki orada tək adamlıq aksiyadır və Gülnarə Mehdiyeva edirdi Rüstəm İsmail Bəylinin. Mənəvi dəstək olaraq edirmişdiniz. Mənəvi dəstəkdən də əlavə, sadəcə izləyici idim və çox kənarda, 5 metr kənarda dayanmışdım, məni də götürüb aparırlar. Yəni, heç bir əsas... Bölmə rəisi də səhv etmirəmsə sizlə orada profilaktik söhbət edirsiniz. Birinci tək danışdı məndən, 18-ci Bayram Aliyev, eyni zamanda... Tərtərin təyin olunmuş deputatı Sahib Aliyevin kiçik qardaşıdır. Bəli, polkovnik leytinat Bayram Aliyev. Oradan baş idarədən də bir mülk formada polis əməkdaşı Vəliyev soyadı çağırmışdılar baş idarədən. O da gəlmişdi, bizlə danışdı. Birinci mənlə Bayram Aliyev tək danışdı ki, bəs bir də sizi burada görmüyüm.
falan həmişəki söhbətlər. Ondan sonra da ümumi bizim üçümüzlə bir yerdə profilaktik söhbət apardılar. Aydın. Deməli, siz Elnur Məmmədli qeyd etdiniz, Təhsil Nazirliyinin sözçüsü. Müşaviridir Təhsil Nazirliyi. Ceyhun Bayramovun müşaviridir. Çox gözəl. Bir də Təhsil Nazirliyi yanında İctimai Şuranın katibi İlqar bəy, İlqar Orucov. Şəxsi profil hesabında bu proses haqqında mövqeyini bildirir. Mən müraciət etdim, təəssüf ki, qeyd etdi ki, rayon deyəm, amma onun da burada fikrini səsləndirmək çox istəyirdim. Amma hər halda burada yazdıqları da onun fikridir. Mən olduğu kimi oxuyuram, çünki orada məhz Allahverdi bəyin də adı var, Zərifə xanımın da adı var. Olduğu kimi oxuyuram. Proses aşağıdakı ardıcılıqla baş verir. Yəni, mən stat gətirirəm oradan. Nazirliyin adiyyatı şəxsləri aksiyaya keçirmək istəyində olanları qəbul edərək 20 dəqiqə ərzində onların tələblərini və istəklərini dinləyir. Tələbələr üçün seçimləri onlara təqdim edir, seçimləri. Bundan sonra həmin etirazçılar və onları müşahidə edərək özlərini jurnalist adlandıran digər bir qrup polisin qanunlu tələblərinə məhəl qoymayaraq nazirliyin qarşısında ixtişaş və qarşıdurma yaratmağa cəhd edirlər. Aksiya zamanı maraqlı məqamlar ortaya çıxır. Müraciət edən 3 tələbədən ikisi 4-cü kurs tələbələri olan Allahverdi Həsənov və Zərifə Novruzova ümumiyyətlə imtihana cəlb olunurlar. Onların qiymətləri əvvəlki illərin orta müvəffəqiyyət göstəriciləri əsasında müəyyən edilir və əgər tələbə əvvəlki göstəriciləri əsasında ona yazılan qiymətdən narazı qalarsa, imtihanın keçirilməsini tələb edə bilər və öz qiymətini yaxşılaşdıra bilər. Sual yaranır. Narazı Allahverdi və Zərifə özləri üçün hansı imtihanın ləğv olunmasını tələb edirlər? Digər bir tələbə Rüstəm İsmail bəyli, gərək tələbə qorxmasın, öz hüququnu tələb etsin deyərkən, ətrafında Nidası xanım və Meydan TV-nin əməkdaşı xüsusi canfəşanlı gedərək, hansı hüququnu tələb etdiyi üçün aksiyaya gəldiyini bilməyən bir gənci daha da dırnaq içində ruhlandırır. Yenə də sual yaranır. Tələbələrlə bağlı qərarlarda məlumat olmayan Nidasıların bu aksiyaya nə aidiyyatı var və aksiyada niyə iştirak edirlər? Sualın birinci hissəsini Allahverdi bəydən işləyəcəm, sonra Rəbiyə xanıma dönəcəm. Buyurun Allahverdi. Birinci hissəsinə aydınlıq gətirmək istəyirəm ki, orada 20 dəqiqəlik söhbət olmayıb. Daxil olan kimi Təhsil Nazirinin sektor müdürü saatına baxdı və dedi ki, mənim vaxtım azdır, bacardığınız qədər az danışın, tələsirəm. Və seçimlər, heç bir seçim bizə təklif edilmədi. Biz, əksinə biz tələb edirdik ki, əgər bura gəlmişiksə, biz tələbə isə Təhsil Naziri Ceyhun Bayramov bizi qarşılamalı idi. Çünki burada bir tələbələrə niyyətidir. Çünki problemimiz olmasa biz ora gedməzdik. Biz gedmişiksə, bizim bir problemimiz var, bizim yəni tələbələr nəzərdə tuturam, üstən mənim yox. Və bunu biz orada tələb edirik. Amma bizə heç bir seçim sunulmadı. Təkrarsızlıq eləməyin, geniş danışmayın, qısa danışın, ümumi təklif verin. Və bu artıq bizi usandırdı belə deyək. Allahverdi Həsənovla Zərifə Novruz nəyə tələb eləyir? Bu sual bizə Təhsil Nazirliyinin daxilində də verilmişdi. Mən ora Allahverdi Həsənov nəyə tələb eləyir deyə getmirdim. Mən bütün tələbələr, tanımadığım, yəni insanların da tələb eləyirdim. Siz burada qeyd olunur ki, hansı imtihanlar olunmasın? Bəli, amma məsələn, statusu yazan şəxs, məsələn, yaxşı araşdırsaydı, gördü ki, mən əslində praktikadır, yəni praktika ərəfəsidir, 4-cü kursun axırıdır, heç bir imtihanım da yoxdur ki, praktikada da müəyyən problemlər var hal-hazırda, çünki praktika yeri universitetə, universitet yeri praktikaya göndərir, amma iddia edir ki, mənim imtihanlarım ləğv olunur. Amma heç bir imtihanım ləğv olmayıb, çünki mən ödənişi vermədiyimə görə imtihana buraxılmamışam ilk növbədə. Çox maraqlıdır. Keçək sualın ikinci hissəsinə. Nidaçı xanım və deməli, ümumiyyətlə nidaçıların bu aksiyaya nə aidiyyatı var və aksiyada niyə iştirak edirlər? Bu cümlədən siz. Birinci, ilk öncə onu vurğuluyum ki, Rüstəm İsmail bəyli bu müraciətdən bir həftə öncədən belə deyək, iştirak etdiyi bütün verilişlərdə də dönərək bunu qeyd edib ki, bu heç bir aksiya deyil, biz sadəcə Təhsil Nazirliyinə müraciət etmək istəyirik. Deməli, burada aksiya olmuyor. Aksiya ümumiyyətlə, yəni bunlar adi bir müraciəti də, adi bir tələbənin müraciəti belə bunları qorxuya sarır və bunu aksiya adı ilə cəmiyyətə işıqlandırmağa çalışırlar ki, bu adamlar gəliblər, sabitliyi pozurlar, aksiya edirlər. Orada sadəcə 5-7 tələbə var idi. Ceyhun Bayramov çox rahat vəziyyəti istəsəkdə idarə edə bilərdi. O 5-7 tələbəni dinləmək və sizin müraciətinizə baxacaq demək bir nazir üçün bu qədər çətin olmamalı idi. Ki, 5 tələbə cərmələndi 700 manat civarında bu ağır iqtisadi böhran vaxtı ki, bunlar sadəcə tələbədirlər, bu 700 manatı haradan tapıb verəcəklər. Eyni zamanda bunlarda çox belə deyək, SSR-dən qalma mı deyim, köhnə fikir mi deyim,
Mənə dəyməyən ilan min yaşasın prinsipidir. Rüstəm İsmailbəyli belə baxanda ödənişsiz təhsil alır. Bakı Dövlət Universitetində şərhşünaslıqda ödənişsiz təhsil alır. Rüstəm İsmailbəyli ora özü üçün getməmiş. Eləcə də Allah verdi Həsənov Zərifə nə olur. Bu insanlar bütün tələbələrin adından getmişdi və bu ölkədə əziyyət çəkən minlərlə tələbə var. Hələ ki, pandemiya dövründə. Pandemiya dövründən istifadə edib tələbələri, xüsusən gəncləri sıxışdırmaq, pandemiyadan istifadə edib onları sutqalığa göndərmək, təzyiq etmək, bunlar absurddur. Yəni, hakimiyyət bu dəqiqə pandemiyadan sırf gənclərin dinləməmək üçün istifadə edir. Aksiya olmayan, lakin Təhsil Nazirliyinin özünü aksiya adlandırır. Sadəcə bir müraciətə bunlar belə bir reaksiya verirlər. Gələk Nida Vətəndaşar. Nida Vətəndaş Hərəkatı həmişə gənclərin yanında olub, eləcə də tələbələrin yanında olub. Biz, mənə jurnalistlər orada yaxınlaşanda, bunlar canlı yayımda da var. Dəfələrlə mən orada demişəm ki, biz sadəcə kənardan prosesi izləməyə gəlmişik. Biz tələbələrin haqlı tələblərini öz dəstəyimizi veririk. Bu tələbələrin sadəcə müraciətidir. Dəfələrlə bunu biz demişik, bunu polis əməkdaşları da eşidiblər, biz aparanda da bunları demişik. Sadəcə bunlara nəsə deyib, özlərinə düşdükləri çətin vəziyyətdən çıxarmaq istəyirdilər. Rəbiyyə xanım, verilişimizin sonlarına yaxınlaşırıq. Mən Azərbaycan ictimai siyasi həyatında olan bir neçə önəmli insanlar bu prosesə olan müraciətlərini, yəni prosesə olan münasibətlərini də təqdim edəcəm izləyicilərə. Sizdən soruşmaq istəyirəm. İctimai siyasi sektordan hansı dəstəklər aldı bax bu günlərdə tələbələr, narazı tələbələr? Belə deyək, ona mən elə gəlir ki, tələb olaraq Allah verdi Həsənov cavablandırsa, ümumiyyətlə, ictimaiyyət, cəmiyyət Rüstəmin yanındadır, eləcə də bütün tələbələrin yanındadır. Mən təmsil etdiyim Nida Vətəndaş Hərəkatının adından onu deyə bilərəm ki, Nida Vətəndaş Hərəkatı bu ölkədə yaşayan bütün gənclərin yanındadır, eləcə də tələbələrin, biz onların yaşadığı ağır problemləri bilirik. Çünki bizim özümüz də gəncəyik, o problemlər bizim özümüzün də şəxsi problemlərimizdir. Bilirik, gənclərin yanındayıq, tələbələrin yanındayıq, eləcə də Rüstəm tək deyil, Rüstəmin yanındayıq. Təşəkkürlər, Rabiyyə xanım. Alabey bəy, sizə hansı dəstək, ya məsələn çıxış yolu, ya yol fərqəsi, sizə hər hansı bir ictimai siyasi sektordan olubmu? Bizə orada ümumiyyətlə, yenə də həmişə kimi ilk növbədə Nida Vətəndaş Hərəkatından dəstək gördük. Amma çox maraqlı bir məsələ yaradı ki, Türkiyədə tələbələr, Türkiyədə təhsil alan tələbələr bu məsələni bir neçə gün içində trendə çevirmişdi Twitterdə və sırf Rüstəmlə bağlı. Lakin bir müddətdən sonra Türk tələbələr deyir ki, Azərbaycan Xalq Cəbhəsindən kimsə zəng edib, freedom olunan bütün siyasi məhbusları azad edin, hashtag ilə dəyişməyi tələb edibdir. Bu da bir müddətdən sonra bu propagandanı yavaşlatdı. Lakin biz hal-hazırda da tələbələr olaraq çalışırıq ki, məsələn, Çilidən hətta təhsil olan tələbələr üstünə dəstək vermişdir. Bu, beynəlxalq bir müstəviyyə çıxacaq. Yəni, hal-hazırda bu baş verən xoşagəlməz hadisə biraz bir müvəyyən... Hər halda fərdə olar, heç bir təşkilat bu məsələdə tələbələr... Amma hal-hazırda bir, belə deyək ki, ümumi vətəndaş cəmiyyətində çox ciddi rezonans doğurdu və bu ümid edirəm ki, kütləvi mobilizasiya, yəni tələbələrin ümumi şəkildə öz hüququnu tələb etməsinə, öz hüququnu öyrənməsinə, hüquqlarını bilməsinə gətirib çıxaracaq bir proses olacaq. Çox gözəl. Mən verilişimizin sonuna yaxınlaşdım. Mən sonunda onu da qeyd etmək istəyirəm ki, mənim sosial şəbəkələrdən, deməli YouTube-dan və başqa informasiya şəbəkələrindən izlədiyim qədər Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad bəy tələbələrin mövqeyi ilə bağlı mövqe, deməli, sərt mövqeyi qoyub ortaya. Mən onu təqdim edəcəm izləyicilərə. Biz də Ümid Partiyasının sədri İqbal Ağazadə konkret olaraq hakimiyyətə tələbələrin problemlərinin, pandemiya dönəmində yaranmış problemlərinin həlli ilə bağlı konkret yol xəritəsi təqdim edir. Elə verilişimizi onları izləyicilərimizə təqdim etməklə sona çatdırırıq. Sağ olun, sizə təşəkkür edirəm, uğurlar. Təşəkkür. Rəbiyyə xanım, sağ olun, gəldiniz. Əziz izləyicilərimiz, biz sizə Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad bəy İvadoğlu'nun və Ümid Partiyasının sədri İqbal bəy Ağazadənin fikirlərini təqdim edərək verilişimizi sona çatdırırıq. Ekonomist Qubad İbadoğlu yaptığı açıklamada şu ifadeleri kullandı. Garip bir ülkede yaşıyoruz. Öğrenim ücreti ödemediğinden şikayet eden 5 öğrenci toplam 700 manat para cezası verilmektedir. Buna ek olarak öğrencilerden biri olan Rüstem İsmailbeyli 15 günlük idari gözaltı cezasına çarptırıldı.
Rüstem İsmail Beyli'nin adı ilk olarak İsviçre'de şu anda kanser tedavisi görmekte olan Mehman Hüseyinov'u destekleyen bir mitingle bağlantılı olarak belirtildi. Bu kez protestocu diğer öğrencilerle birlikte Eğitim Bakanlığı'nda kabul edildi. Salgın sırasında öğrenciler sadece çevrim içi sınıfların kalitesinden ve kalitedeki düşüşten değil, aynı zamanda Amerika Birleşik Devletleri'nden de memnun değillerdi. Şu anda çalıştığım Rutgers Üniversitesi'nde öğrenciler daha düşük eğitim ücreti talep ettiler. Şikayetleri ise canlı dersleri çevrim içi ve sınıfta alma maliyetinin her zaman farklı olduğu gerçeğine dayanmaktadır. Bu nedenle üniversite öğrencilere eğitim ücretleri için bir indirim sunmalıdır. Aksi takdirde çevrim içi dersler devam ederse bazı öğrenciler akademik izin almayı planlamaktadır. Yakın gelecekte Amerika Birleşik Devletleri'nin üniversiteleri bu ve öğrenciler için diğer endişe verici konular hakkında son bir karar verecektir. Bu nedenle Azerbaycan Eğitim Bakanlığı öğrencilerin çekiciliğini ve yorumunu dikkate almalı ve 15 günlük idari gözaltı cezasına çarptırılan Rüstem İsmail Beyli derhal serbest bırakılmalıdır. Kendisi ve diğer öğrenciler için öğrenim ücreti ödenmesi konusu pandemi ile bağlantılı olarak üniversitelere tahsis edilen 40 milyon manat mali yardım çerçevesinde düşünülmeli ve sorunları çözülmelidir. Son olarak 700 manat para cezasını öğrencilere ödemek için bir kamu kampanyası başlatılması gerekiyor ifadelerini belirtti. Ümit Partisi olarak pandemi dönemi için program teklif etmiştik. O programın içerisinde talebelere yönelik hansı siyaseti hayata geçirmek lazımdı, hansı adımları atmak lazımdı çok aydın gösterilmişti. İsterdim ki bir daha onu tekrar edeyim. Biz istedik ki hükümet pandemiya dövründe talebelere hem tegayüdlerini versin, hem de ödenişlerin hamısı bütövlükte dayandırılsın. İstər özel sektorda, istərsə də dövlət sektorunda. Əvvəla ona görə dayandırılsın ki, faktik olaraq təhsil verilmir tələbələrə, faktik olaraq online sistemdir və orada böyük xərç tələb olunmur. İkincisi isə valideynlər tələbələrinin pulunu ödəmək üçün bu dövrdə işləmirlər, əllərində vəsait yoxdur, onsuz da vəziyyətləri çox çətindir. Və buna görə də bu məsələdə hökumətin güzəşt etməsi, o cümlədən özəl sektorun güzəşt etməsi olduqca vacib idi. Təəssüflər olsun ki, bütün bunlar hamısı qulaq ardına vuruldu və tələbələrdən ödəniş tələb olundu. Təəssüflər olsun ki, nə Təhsil Nazirliyi bu məsələni səlahiyyətli dövlət qurumları, o cümlədən operativ qərargah qarşısında qaldırmadı. Tələbələrin etirazı oldu bu məsələ ilə bağlı. Hətta təhsil haqqını ödəmək imkanı olmayan etiraz edən tələbəyə həm də inzibati xətalar məcəlləsinin tələbi ilə 200 manat, 100 manat və s. miqdarda cərimə yazdılar. Çox təəssüflər olsun ki, o cümlədən bir nəfər də səhv etmirəmsə 15 sutka həbs cəzası aldı. Bu tipli yanlışlıqlar karantin dönəmində çox geniş vüsət aldı. Biz hökumətə çeşitli proqramlar təklif etmişdik. O çeşitli proqramların içərisində elə sahələr var idi ki, o sahələri mütləq dövlət etməli idi və dövlətin onunla bağlı böyük vəsaiti getmirdi, böyük imkanlar olmurdu. Məsələn, biz qeyd etdik ki, fiziki şəxslərdən, əhalidən ödəmələri, işıq ödəmələri ayda, ay ərzində Ümumi Respublika üzrə 6 milyona yaxın vəsait ödənilir əhali xidmətindən. Biz dedik ki, bu vəsaiti dövlət ödəsin. Limiti qaldırınca 100 manat, 100 kilovat limiti qaldırınca bir aylıq dövlət ödəyəydi. 2 aylıq pandemiya karantin dövrü elan etmişdirsə dövlət ödəyəydi. O cümlədən qaz sahəsində abonentlərin ödənişi əhali üçün 4 milyondan yuxarı deyildi. Onu dövlət ödəyəydi. Bu tipli məsələlər əhalinin vəziyyətini xeyli dərəcədə yüngülləşdirə bilərdi. Təəssüflər olsun ki, bu müddətdə əhalinin vəziyyətini yüngülləşdirən, xalqın vəziyyətini, vətəndaşların vəziyyətini yüngülləşdirən ancaq inzibati addımlar və yaxud da 190 manatlıq ödənişlə kifayətlənməli oldular. Bütün bunların hamısının müqabilində hesab edirəm ki, sosial siyasət və sosial yönümlü xətt bunun əksini diktə edirdi. Daha ciddi və daha təsirli tədbirlər görmək mümkün idi.